Aha, belə saylar bölümü uşaqlar başlayırıq. Yəni davam edirik qaldığımız yerdən, keçən dəfəki bölümdən. Belə uşaqlar, sual nömrə 8-ə baxırıq. Bir fikirləşin görək. Sual nömrə 8. Fikir olan var mı? Necə eləyərik? Müəllim, 30-u şey bölərik, mən 4-ə bölərik və ya 2-yə bölərik. Yəni, Mən belə bir nümunə deyəlim. A Bu tip işləyəli B insanlar, hesabına görə. ümumiyyətlə, bu tip misallarda fikir verin, təkliklər və onluqlar var. 2 dənə onluq varsa, düzdürmü? Deməli, burada 20 dənə A var da. 2 dənə də təklik varsa, 2 dənə də A var. Olacaq nə onda uşaqlar? 22 A olacaq. 2 dənə onluq varsa 20B olacaq. 2 dənə B təklik varsa 22B olacaq. Bərabər nəyə? 330A. 22-ni çölə 27. çıxardan da mənim balalarım. Nə olacaq? 330. Neçə eləyir A plus B? 1. Ben 15. 15 eləyər yəqin ki. 15 eləyər yəqin ki. Mən elə düşünürəm. Ümid müəllim. Bəli. Orada 22 anı bir de izah edə bilərsiniz. Ba, ba, ba. Burada bir dənə təklik onluq var idi. Aşağı sinifdə keçirdi. Elə bil ki, bir dənə A burada var, bir dənə də A burada var. Oldu nə? 2 A. Burada elə bil ki, 2 dənə belə deyildi. Bir dənə A burada var, bir dənə A var, burada var. Onluq olduğuna görə 20 A elədi. 20 A. Burada da 2 A. Oldu 22 A. Eyni şeylər B'lərdə də baş verir. Misal üçün deyirəm Başlayıram. ki, 54 nə deməkdir? 5 dənə 10 deməkdir. Düzdür mü? 4 dənə də 1 deməkdir də. Anlatabildim nə demək istədiyimi? Ben. Yəni o şəkildə. Aydan başlayın sən mənim balam. Ben. Əli başlayın quzu keçərəm. Ben başa düştüm. Keçirəm uşaqlar icazənizlə. Keçək elə yan Buyurun bayım. tərəfdə 11-ci yola baxaq. Buyurun. Benim ise 3 olabilir. Ola bilər deyil. Bu matematiktir. Yerine de koyma. Kim oldu? Mənim bence Necə? 2'di. Necə? B'ler 2'di, B'ler 6. Ben böyle fikirleşirim. Yok, çetin bir şey yoktu. Yani yerine koyduğumuzda bazı ümumiyyətlə sayılarda adet bölümlerinde yerine koyduğumuz zaman simetrik misallar çok olduğu için düz alınır onsuz da. Belə diyelim de şagirdler. B'nin üstü B'ni gələndə C eləyib, düzdür mü? Amma sanki elə bil ki, onsuz bu rəqəmdir də. 7'nin üstünə C'ni gəlib sıfır eləyib. Amma burada B'nin üstü B'ni gələndə C elədiyinə görəm, C'ni biz ən pis halda belə düşünə bilərik ki, C 2 olar. Çünki C 3 yazsam, 7'nin üstü 3 gələndə onu eləyir. Eyni rəqəmin üstü, eyni rəqəmi gələndə heç bir zaman C ola bilməz axı. Düz deyil, tək ədəd ola bilməz axı, sonu tək. 13 ola bilməz məsələsi. Düz deyil, uşaqlar. Ona görə də C nədir uşaqlar? 2-dir. C 2-dir. Niyə? Çünki 2 olduğuna görə ya B burada 1-in üstə 1 gələndə 2 eləyir, ya da 6-ın üstə 6 gələndə nə eləyib? 6-ın üstə 6 gələndə 12, 1 yadda. 7-ın üstə 2 gələndə 9, o da 1, 10, yenə 1 yadda. İndi üstünə A-ın üstə 2 gəlib 6 eləyib. Düzdür mü uşaqlar? Deməli burada nə olmalıdır onda? 3-ün üstünə 2 gələndə 5, o da 1, 6 olmalıdır. Deməli A oldu 3, B oldu 6, C doldu 2. Ona cəmi neçə oldu uşaqlar bunun? 11 oldu yani deyə bilərik. Görün başlığınız. Aydan başlayın mənim balam. Zəhra başlayın. Bu
El şalvar var. Sorduğundan koşulmuştular. Revan'ı başladınız mı evladım? Ben başladım. Aha. Yani çetin bir bölüm değil. Siz onsuz da kelle uşaklarsınız, sabah uşaklarsınız. Aha. Mesela 9. şuala bakalım. Mende bel olacak 5, 6, 4. Necə tapdın? Belə, ya, B, 5, C, 6, A da 4. Necə bildin? Niye başlamayın? Uşaqlar soruşur ki, müəllim, Rəvan necə tapdın? Ne bel olacak, müəllim, belə deyək də, sonu 5-nə qutarır, yəni, orada təhlik 5-nə qutarır deyə, ona görə belə tapdıq ki, elə iki rəqəmlərdə tam alıyıq ki, sonu 5-nə qutarsın və sonra onluqda olan isə məlum eləməli ki, elə bir yadda da daha da qalsın. Baş düz mənim necə? Məlum, A üst deyil, B üst deyil, C bərabər olmalıdır məlum 15-ə, belə deyil. 15-ə, bəli. Əslində, zaman da üstdür. Düz düşərlər, əla. Sizi təbrik edirəm, baxın. A üstə gəl, B üstə gəl, C 15 eləyir, bir yadda. 5 yazıram, bir yadda. A üstə gəl, B üstə gəl, C eləyir neçə? 15, o da bir yadda 16. İndi uşaqlar, biz A, B, C-nin yerinə maksimum variantlardan götürərək ən böyüyünü yazmamız lazım. Yəni, 18-lər cavab ola bilməz, düz deyir uşaqlar. 9-lar olmalıdır, niyə? 9-larda da cəmi 15 olmalıdır. 9-60 ola bilərmi? Yox, ola bilməz. Çünki uşaqlar, 9-60 ola bilməz. Çünki A o zaman 0-dan başlayan ədəd ola bilməz, düz deyir, bu da ola bilməz. 951-də 945-dən böyük olduğuna görə deyə bəndə olur. Çox sabah uşaqlar. Kim barış mıydı uşaqlar müəllimin şey, oranın ne? Əli barış duyun yoksa yok? Başa düşünmüyorum. Yani bu qaydaları tətbiq eləmək lazım. Aydan barış yüzlə mənim balam. Zəhra. Bəli. Bəli başa düşürəm. Bölmə. Ən çox sevdiyim şeylərdən, misallardan biri bölmə. Dördüncü sual. Baxın görə. Necə oldu uşaqlar? Müəllim, A 9 eləməlidir hər halda. Buyur Amin, izah elə. Müəllim, orada elə bilməlim, 7-dən 8 çıxanda müəllim, yəni o şeyə görə də qalığı üstünə gəlirlər ki, birə üstünə gəlirlər ki, axırı 7 olubsa. Deməli, bura 9 olubsa diyorsun, deyil mi? Bəli, yəni Onu yeniden izah edersiniz mi? Baxın sevgili şahitler, baxın benim ballarım. Ədəd var, sonu 7 ilə qutarır. Tamam mı? Qalıqda böyük olmalıdır. İndi biri neçəyəsə vurub, tamam mı? Üstünə 8 gəlib, sonu 7 ilə qutarıb. Təsəvvürlə, bir məsələn üçün 61-i 9-da vurub, 9 eləyib, 9 üstə gəlib, 17 eləyib. Anlata bildim nə demək istəyirəm? Onda indi bir dənə kontrol eləyib. 61-i 9-da vuranda neçə elədim? 549 məlum. Bunun da üstünə 8 gələndə 557. 7, 557. A 5 oldu, yox. A oldu 9, 9 5-im də elədi neçə? 45, yəni B-bəndir. Aydan barışdır mənim balım.
Zəhra, başlayın. Bəli. Rüya, başlayın. Ay, Rüya. Bəli, başa düşürüm. Sinan, burada mısın evladım? Bəli, bəli. Aha. Murad Mahmudzadə, sen anlıyor musun? Bəli, bəli, bəli. Çox savadlı uşaqlar, həqiqətən bunlar. İki nömrəli suala baxaq uşaqlar. Məlim B2-dir. Orada B2-dir. Nətər bildin sən onu? Məlim orada B-dən nöqtə düşür. Nöqtədən də 4 düşür. Onda deməli 4-dürsə, onda deməli B-lər 2-dir. Qəşəng, həqiqətən sənin məntiqin çox mükəmməldir. Uşaq, çox böyüdüm. Hamı görür. Elmira, burada mısın? Bəli, məlim. Buradayım, görürəm. Aha. Çünki mən böyüdüm ki, yerinə yazanda daha net bir şəkildə görsən əydiyə. Baxın uşaqlar, deməli 4 buradan aşağıya düşübsə, deməli nöqtə 4-dür. Hə, sonu 4-dən bitən öz-özünə vuranda 2, 2, 4, 3, 3 olmur, 4, 4 olmur, 5, 5 olmur, 6, 6 olmur, 7, 7, 8 də ola bilər də, hə, yoxsa 8 olmur. Yox, mənim ola bilər əslində, 64-dən baxsaq ola bilər. Bəli, 8, 8-dən 64-dən. Gəlin, biz yenə 4-ü yoxlayaq. 2-ni yoxlayaq, af edərsiniz. 2, 2, 4, düzdür mü? 1, 2-yə vuranda 2, 2-ni 2-yə vuranda 4 qoy. Nə oldu? Əksi qaldı bura, düzdür mü uşaqlar? Bəli. Onda necə olacaqdır, amin? Amin düz deyirmiş. 8, 8, 16. 8, 8, 64. 4 yazırıq, nə yadda? 6 yadda. 1, 8'in 8, o da 6, necə yadda uşaqlar? 14, 4 yazırıq, necə yadda? 1 yadda. Amma bizə heç bunlar lazım deyir. 1, 8 olanda... 8 də buraya vuranda 4 olması üçün neçə olmalıdır o zaman ora? Bura lazımdır. 3. 3 olmalıdır. 6 da düzdür öyle. 8 üçün. 8, 6'ım, 8, 5'im, 8, 4'üm, 8, 7'im, 8, 8'im. 8 üçün. Aha. A da 3 olacaq durumda. A 3, B də 8. Cəmi elədi neçə? 11, yəni B. 11. Asan deymiş. Kimin sualı varsa verə bilər mənim bolalarım. Var sualınız? Aha. Beşinci suala baxaq uşaqlar. Nə oldu, davam etmiş uşaqlar? Mən tapdım deyəsən. Deyil, Mira. Məlim, A-nın yerinə 6 qoydum, B-nin də yerinə 4 qoydum. 100 neçəyə gələ biləcək, zaten onlar görsənir, düzdür mü? Elə 104 eləyir, qalıqda 1 qalır. 24, 2 yadda, 2, 4-üm 8, o da 2, neçə elədi? 104 elədi, 105-dən də 104 çıxanda 1 elədi, bəli. 6-nüsə 4 gələndə elədi 10, yəni A bəndir. Aydan başlayın, Zəhra. Bəli. Bölməyə ayır, istəyirəm bir dənə də eləyim, amma ən maraqlısı üçün sualdır. Buyurun uşaqlar, üçün sual.
Aslında müəllim, OS 4-ün hansı 2 dənə bölədi var da müəllim? 17 ilə 2. Əgər AB olsa 17, müəllim, CD olsa 2, OS 4-ün alınır da orada. Gəşənc, gəşənc. Əla, əla. 17 vur 2. Elədi necə 34. Onda, onda. Yo, yo, yo. 2 bura olmayacaq. Məsələn, CD. Hə, CD olur. O birini yazmamız lazım, düzdür uşaqlar? 17-ni D-yə vuranda bura yazılır. 17-ni deməli C-yə vuranda 34 elədi. Onda bu 2 aşağı düşüb, düzdür uşaqlar? 2 aşağı düşüb. Onda səhv eləmirəmsə bura 6 olar yəqin ki, mən aklıma gələn. Səhv etmirəm ki. Hə, mənim 6 olmalıdır məncə də. 6 olar. Bir dənə yoxlayaq uşaqlar. 7 6 42 4 yadda. 1 6 6. Bəli, mənim 6 olur. 6, o da 4, 102, bəli, bəli, bəli. Bizdən istəyir nə? A, 1, B, 7, C, 2, D də 6 elədi. Neçə oldu? 9, 16 elədi. Yəni, C bəndi. Pozdum. Aha. Davam edirəm. Tam fərqli sual tiplərindən biri. Bu da asandır. Sual nömrə biraz toplamalarda biraz zorluq çəkirik. Ona görə toplamalara daha çox üstünlük verirəm. Onun suala baxaq mənim ballarım. Çox asandır. Rəqəmlərə diqqət eləyək. Bilməliyim. Efendim. K4'dür. L8'dir. Bir saniye, bir saniye. Kalemi götürün bir deyge. De mənim balam, necə? K4'dür. Aha. L8'dir. Aha. M'de 6. M'de 6'dır diyorsun. Onda M6 olanda L'de 8, 8. L8'in 8'in 8 yerini gelir. Məllim, 5 7 6-dır. Yəni K 5 L 7. Rəvan bir səbirlə də bir gözlədən. Ay Rəvan, alo. Abi gözlə bir cəmaat danışırdın. Rəvan elə riski girirsən, bir ağda girirsən. 40 dəfə dedimi? Rəvan bir saniyə də. Həmişə bir stop elə, ondan sonra siqnala bas ilə çıxmaq istəyirəm. L 6 idi. L 6 idi. Aha, bir daha yazalım. L nədir? 6. Aha, K nədir? K 4. 4 M 8 olur onda. 18. Onda yenə düz gəlir mi? 6 6 8. Sonra onda K 4 isə 4 4 6. Aha, K 4 4-ün kvadratı 16. Aha, etiraz olan var mı? Buyur Rəvan, sən necə deyirdin mənim balam? Mən də belə deyirdim. 5 7 6. Hə, yəni K fərqlilər o şəkildə ola bilər təbii ki, amma yəni mənə düşən vəzifə, mən yəni bunu izah eləyib. Yox, onun sualın cavabı deyə bəndə zaten o olmalıdır, onsuz da düzdür, bəli. Davam edirəm uşaqlar, icazənizlə adam deyər, buyurun müəllim. Buyurun müəllim. Sağ ol, çox sağ olun, çox sağ olun. 8-ci sual çıxmaq fərqi ən çətin misal tiplərindən, buyura bilərsiniz uşaqlar.
Məlim, mən tapdım. De mənim balam, sən nəyi tapdın? Necə elədin? De. Y8. X'da 2 tapdım. Bir dəqiqə. Aha, bu 2 olduğu zaten görsənir. Çünki 2'dən 5 çıxanda 7 olduğu. Aha, 1 alı vermişdi yonsu da buradan. Düz deyil mi? 2'dən 8 çıxanda 4. Aha, buradan 1 alınıza da görə 6'dan 4 çıxanda 2. Aha. Y oldu 8. 8'dən də 2'nin çıxanda eləyəcək necə? 6, yəni cəvab. Var mı etirazı olan, bu sualı olan var mı? Vaxtı olan mənim ballarım. Qoqqu. Davam edək. Qəşəng sual, 11-ci sual. Amin başında dərsə yəqin ki. Murad Mahmudzadə başlıca yəqin ki. Bəli, müəllim. Bəli, müəllim. On birinci sual. Müəllim deyim. Müəllimə də tapdım deyəsən. Kimsən sən? O birisi kim idi? Fidan sən idin? Elmira idi. Elmira de Elmira. Müəllim, mən N-i 7 götürdüm. Götürdüm bu. K'nı 2 götürdüm. Eli de 5 götürdüm. Bir saniye. Aha, buradan gördüyü de düz değil mi? N'den başlıyor aslında. Bəli, oradan götürdüm. Mən axıra kimi getməmişəm. İndi görüm düz olacaq yoxsa yox. Axıra kimi getmədən elə şey olar mı? Ama K'nın seyir... Öbürsünü de gördüm abi. Rəvan de. Yox, axıra kimi gedib uşaqlar demək lazım. Rəvan de, quzu keçərəm. Mən de axıra kimi getməmişdim. Elə axıracını gördüm. Bura hamısı axıra kimi getməyənlərdir. Deməli, N'in yerini 7 qoysaq, yoxlayaq. Bir yadda. K'nın seyri gələndə neçə eləyəcək onda? 2, 5 olur, o 7 olur. Bir yadda da gəlir, 8 olur. K2 olur. Ama yoxlamaq üçün vermişdi, düzdür mü şunlar onda? Yoxlamaq üçün. 11-ci... O birisi, o ikincidə də yoxladım. Düz alındı, düzdür. Sual olan... İkincidə də yoxladım, alındı. Buyurun inşallah, 11-ci sual olan var mı? Yoxdur. Devam edirəm inşallah icazənizlə. Bir dənə vaxt az olduğuna görə bir dənə bölüm keçdim. Deməli bir dənə bölümdən misal eləyəcəm. Yəni ancaq quizi gələn dəfə saylardan eləyəcəm. Eşidirsinizmi? Aha. Məncə IQ biraz öncə yüklənməli idi. Aha, yükləndi. IQ 1. Kim istəsə, yenə olmasa yenə mən ata bilərəm. Attım bu dəqiqə hal-hazırda kitabı hamıya. Hamıya deyəndə qeyd edirəm. Kimdə olmasa IQ 1 yenə istəyər. Mən 2 dəqiqənin içində yenə atarım. Kimdə olmasa. Bir dəfə attığınızı ikinci dəfə təkrar eləmək daha çox asan olur. IQ 1-dən bir az sonra dərsin sonunda ev tapşırığını deyəcəm. Dördüncü suala baxaq uşaqlar. Ümid müəllim. Efendim. Təkcə IQ 1-i attınız. Bəli. Niyə soruşdun? Elə birdən bundan qabaqda göndərdi. Çünki gəlməmişdi işinə. İndi gəldi. Yox, indi attı. Kim nə kitabı istəsə uşaqlar yenidən ata bilərəm. Ha. Məsələn, ola bilər bəzi kitablar bəzi uşaqlar açılmır da. Google Drive-ımı təmizləmişdim. Aha, dördüncü sual. Necə izah eləyər uşaqlar? Kim demək istəyir? Tamam Murad Mahmudzadə, sən çıxa bilərsən, problemi yoxdur. Dördüncü sual, kimi izah eləmək istəyir? Əgər mənim K4 olsa... Aha, 4, 6, 24, ona görə diyorsun, deyil mi? Bəli. Rəqəm 4 olduğu üçün, məsələn, yəni eyni rəqəm olduğu üçün. Çox səfat uşaqdır, aha. Məlim, obisində də əgər M məlim 5 olsa, 5 vur 3, 15 olar mən görürəm.
Amaki topu yanda güzel olmaz. Ha. Yok, ben de ilerledim ama topu yanda güzel olmaz. Bu da maksimum istiyor da inşallah. Ola bilsin ki orada maksimal olan başka adet de var. Olabilir ben. Baş düz ne demek istedim? Bir tane bak. Altını altıya, kanı altı götürürsey olar. Olabilir. Maksimum olabilir. 6-6 mı 36? 8 mi dedim? Bəs bunu neyse götürmeli yayın olsun. Bakın yoklayalım da uşaqlar. 2 olmaz, 3 olmaz. 4-3'ün 12, 5-3'ün 15. 5. Onu öyle 5 götürürük. 7-3'ün 21, 8-3'ün 24, 9-3'ün 5 olur elə. Tamam mı? Er olacaq 3, üstə gəlinsin 5, elədi necə? 8, yəni A bəndir. Aydan başlayın, Aydan. Axı, məlim, kaç 8 ola bilər? 8 vura 6, 48. Biz de başladık. Düzdü, düzdü. Düzdü. Yani mən daha da böyük. Eylemedim hiç onu, bir düşünmedim hiç. Yani siz de düz məndəsində yazdım. 8 olabilir. Maksimum istəyir de uşaqlar. 8, 6, 48. Bəli. 8, onda K, R olacaq nə? 4 onda. Cavab olacaq 9, yəni B bəndi. Bir tane yoxlayar cavabı. Çünkü maksimum söhbətlərində uşaqlar həmişə 4'ün cavabı B bəndi. Bəli, tamamilə doğrudur. Aha. Bir daha izah edeyim mi Aydan? Bəli. Zəhra izah edeyim bir daha Zəhra. Başlayın sən Zəhra. Başa düşdüm. Ehtiyac yok. Aha. Biz burada istənilən ədədləri yerinə qoya bilərik. İşləyirsiniz mi? Amma elə ədədləri qoymalıyıq ki, buradakı cəm maksimum ədədlər olsun. Yəni, biraz öncə düşündük ki, 8-i qoyanda, burada burası vuranda eyni ədəd olsun da. 8, 6, 48, 8, 8. 8, 6, 8. Burada 4 olacaq. Eğer 4 olan kimi yazdıq üstə gəlinsin. Burada da neçəni dedi uşaqlar biraz önce? 5'i dedi. 5'sin 15. M de nedir? 5'dir. O da neçə elə? 9 oldu. B ben. Anlaşıldı. Aydan ne demek istedim Zəhra? Əli başlıyor. Ben. Bəli müəllim. Həqiqətən bunlar çox kəlləli uşaqlardır. Hamısı Ümid müəllimin tələbələri. Bunlar yaman da savadınız var. Aha. Onun sual və son sualımız. Dərsin son sualı. Onun sualı. Ne oldu? Haydi köməkləşəlim bir. Ben B 4 ben... olsa. B 4. A 2. Onda A 2 olur. A 2 olur. Bir saniye. 4, 8, 32, 3 yatta. A da 2. 9, 100. 24'ü 8'e varanda. Aha. 2, 8'in 16, o da 3, 19. Düzdü. 1-8'e de 9-92'lədir. Aha, tamam. Ana beni bildi. İndi gəldi ikinciyə. Onda nə olacaqdır onda? 2 düşdü aşağıya. 9, onda bura 2 ilə bitməlidir ki, 9-un 2 gələndə 11 iləsin. Düzdür. 3-ə vururuq da onda. 4-ü onda 2-yə vurur. 3 olar. 3 də ola bilər, bəli. Onda necə eləyəcək? 2, 4, 6, o da 3, 9 eləyəcək. Deyibəndi. Bir dana kontrol edelim uşaqlar. Onda deyibəndi dedim. Düzdü mü? Oturdu yeri. Bəli. Aynen öyle. Doğrudur. Belə uşaqlar. IQ'dan, IQ'dan. Bir saniye. Bu tez neçə idi? 3 idi. 1, 2, 3 evə. IQ 1'dan. 1, 2, 3 evə. Sayılardan. 1, 2, 3 evə. Sualı olan var mı uşaqlar? Xeyr. Xeyr, məlum. Xeyr, məlum. İyi geceler. Rüyalar.